Daxili İşlər Nazirliyi vətəndaşların Şuşa şəhərinə və Suqovşan qəsəbəsinə səfərləri ilə bağlı təhlükəsizlik tədbirləri həyata keçirir. Bu barədə Nazirliyin mətbuat xidmətinin yaydığı məlumatda bildirilib. Qeyd edilib ki, fərdi minik avtomobillərlə də səfər edəcək vətəndaşlar icazəni 25 dekabrdan başlayaraq Yolumuz Qarabağ portalı üzərindən əldə edə bilərlər. Şuşa şəhərindən səfər Füzuli rayonunun Alxanlı keçid məntəqəsindən daxil olmaqla Zəfər yolu ilə Suqovşan dəbəsinə isə Tərtər və Goranboy rayonları istiqamətindən müəyyən edilib. Vətəndaşların hərəkəti yalnız müəyyən edilən istiqamətlər üzrə təşkil olunacaq. Təhlükəsizlik məqsədi ilə marşrutdan kənar ərazilərə vətəndaşların hərəkətinə icazə verilməyəcək. Bununla bağlı müvəqqəti polis postlarında sürücülərə təlimat bildirişlər təqdim olunacaq.